Apandistin rastlanma vaxtı olaraqdan 2 yaşın üstündəki uşaqlarda ən sıx rastlanılan cərrahi qarın ağrısı səbəbidir. Ancaq yeni doğulmuş bir günlük uşaq daxil olmaq üzrə hər yaşda ola bilər əlbəttə ki, apandisit. Təcrübəmizdə bunları görmüşük. Diaqnozu öncəlikli olaraq da müayinə ilə qoyulur. Amma əlavə köməkçi vasitələr olaraq da ultrasonografiya artıq günümüzdə çox yayğındır. Ultrasonografiya qan analizləri ilə bu diaqnoz təsdiqlənmiş olur sadəcə. Amma ultrasonografiya da appendiksin ön-arxa diametrinin ölçülməsi, yəni şişmiş olduğunun görsənməsi 100% apandisit diaqnozu qoydurucu bir şey deyildir. Burada önəmli olan müayinədir. Yəni bunu necə izah edirik? Uşaqlarda appendiks böyüklərə nisbətən daha uzun və daha genişdir. Bir uşaqda diametr 6 mm ola bilir, müayinəsi kəskin qarın ola bilir, apandisit diaqnozu düşünürük. Bir uşaqda diametri 10 mm ola bilir, amma müayinəsi rahatdır, apandisit düşünmərik. Yəni, ultrason sadəcə bizə yardımcıdır. Müayinədə apandisitdən düşünürüksə, ultrasonografiyada appendiks çevrəsindəki ətrafındakı toxumaların iltihaplı görünməsi, mayenin olması və ya başqa əlavə patologiyanın, özəlliklə qız uşaqlarında yumurtalıqlar burada çox önəmlidir, patologiyanın olub-olmadığı üçün istəyirik. Yoxsa diaqnozu qoydurucu müayinədir, bunu vurulamaq istəyirəm. Müalicə olaraq nə edirik? Əgər apandisit diaqnozu təsdiqlənirsə, indiki dövrdə daha çox laparoskopik yöntəmdən əməliyyatı başlayırıq və yekunlaşdırırıq. Olunan şey kör bağırsaqdan appendiksin çıxıntısını laparoskopik olaraqdan birləşmə yerindən bağlayıb sonra da çıxardırıq. Amma hər zaman bu qədər asan olmur. Bəzən özəlliklə deşilmiş deyilər xalq arasında, deşilmiş apandisitlərdə qarın içərisində çox ətrafa yayılıbsa və yerləşim yerinə görə bəzən açıq əməliyyat daha üstün sayılır qarın içərisini yaxşı təmizləyə bilmək açısından.